Azərbaycan Uşaqları İctimai Birliyinin təşkilatçılığı ilə Heydər Əliyevli çərçivəsində Naxçıvan Muxtar Respublikasında Yeniyetmə Qızların Liderlik və Motivasiya Məktəbi layihəsinin ilk günü keçirilib. Layihə çərçivəsində İctimai Birliyin Uşaq Sığınacağı Reinteqrasiya Mərkəzində rehabilitasiya keçən 11 nəfərdən ibarət həssas qrupdan olan lider qızlar Ulu Öndər Heydər Əliyevin abidəsini ziyaret ederek Heydər Əliyev Muzeyində ümumilli liderin həyat və yaradıcılığı ilə yaxından tanış olublar. İlk görüş Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seyidova ilə keçirilib. Görüşdə komitə sədri liderlik bacarıqlarının artırılması, inkişaf etdirilməsi üçün motivasiya modellərini iştirakçılar ilə bölüşüb və iştirakçılar Rəssamlar İttifaqında sərgi ilə tanış olublar. Layihənin davamında iştirakçılar Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin nazir vəzifəsini müvəqqəti icra edən nazir müavini Elxan Nəcəfov və Naxçıvan Dövlət Universitetinin prorektoru Aidə Cəlilzadə ilə görüşüblər. Səmimi görüş zamanı uşaqların təhsil sahəsində inkişafı, yaradıcılıq bacarıqları, innovativ yeniliklər və peşə bacarıqları mövzuları ətrafında birgə fəaliyyət, əməkdaşlıq müzakirələri aparılıb. Görüşün sonunda iştirakçılar əl işlərindən ibarət hədiyyələri rəhbər şəxslərə təqdim ediblər. Zərintac Mayıs qızı Heydər Həsənli, Misya TV.